Tufada bir nəfərin qonağı olduq. Qufə Universitetinin təsisçilərindəndir doktor Hüseyn Kilabi. Qufə şəhərində Qufə şəhərində. Və həmçinin professordu fiziki, torpaqşünaslığı üzrə. Maraqlı bir əhvalat deyək, yəni bir hadisə və təhqiqat danışırdı. Qısa olaraq istəyirəm burada. Bəli, buyurun. Xidmətinizə yetirəm. O da bundan ibarətdir ki, deyirdi hər bir qram torpaqda milyardlarla bakteriya olur. Bunu bilirik də milyardlarla. Milyard, bəli, hər bir hamçı. qram torpaqda. Və insan bədəni də, yəni insan cəsədi, ölünü biz dəfn eləyəndə, təbii ki, bir müddət keçəndən sonra o artıq çürüməyə başlayır da, torpaqda həll olmağa başlayır. Onu çürüdən həmin bakteriyalardır torpaq tərkibində olan bakteriyalardır. Deyildi Kərbəla ə, torpağından İmam Hüseyn ağanın o əsl qəbrinin özündən neçə yüz qram torpaq təhqiqat üçün, yəni laboratoriyada araşdırmaq üçün bizə o həramdan verdilər, universitetə verdilər. Və həmçinin ağanın qəbrindən 50 metr aralıdan, 50 metr fasilə ilə yenə torpaq bizə verdilər ki, bunları müqayisə eləyək. İmam Hüseyn əleyhissəlamın dediyi 800 qram torpaq idi. Hansı ki, istənilən hər bir qram torpaqda milyardlarla bakteriya olur. Var, Həmin Kramlı 800 qram, bəli. Həmin 800 qram torpaqda bir ədəd belə bakteriya də biz tapa bilmədik. Elmi cəhətdən, ha. indi biz buna inanırıq. Öz əqidəmiz bunu bizə deyir. Mənəvi cəhətdən İmam Hüseyn (aleyhissalam)u evet. İmam biliriz öz yerində. Mənəvi bucaqdan bilirik, yəni öz yerində. Mənəvi və əqidə baxımından demir. <laughs> elmi cəhətdən, yəni bir alim olaraq dedi biz araşdırdıq laboratoriyada bir ədəd belə 800 qram torpaqda bir ədəd belə bakteriya tapılmadı. Deyirdi mən elmi cəhətdən sübut edirəm ki, İmam Hüseyn ağanın mübarək cəsədi təzədir. Çünki çürüdən, bakteriyadadır, bakteriyada B yoxdur.